baş verənlər kədərli hadisədir. Birinci, Ramiz müəllimin itkisi son dərəcə kədərli hadisədir. İkinci, Ramiz müəllimə olan münasibət də son dərəcə kədərli hadisədir. Milli Şuranın sədri Cəmil Həsənli bu sözləri yanvar ayının birində 84 yaşında vəfat etmiş Azərbaycanın diplomatı, birinci dərəcəli müşavir, ictimai xadim Ramiz Abutalıbov haqqında danışarkən deyib. Ramiz Abutalıbov 1937-ci ilin oktyabr ayının 27-sində ziyalı ailəsində anadan olub. 1980-84-cü illərdə o, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsində Xarici Əlaqələr Şöbəsinin müdiri, Azərbaycan SSR Ali Sovetinin Xarici İşlər Üzrə Komissiyasının sədri vəzifələrində çalışmışdır. Ramiz Abutalıbov 1971-79-cu, eləcə də 1985-1992-ci illərdə Parisdə Birləşmiş Millətlər Təşkilatının Təhsil, Elm və Mədəniyyət Üzrə Katibliyinin UNESCO-nun əməkdaşı olmuşdur. 1993-2004-cü illərdə o, Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri və UNESCO üzrə Azərbaycan Milli Komissiyasının baş katibi vəzifələrində işləmişdir. Ramiz Abutalıbov Azərbaycan Cumhuriyyətinin 1920-ci ildə süqutundan sonra mühacirətdə yaşamış, Azərbaycan ictimai-siyasi xadimlərinin həyat və fəaliyyətlərinin araşdırılmasında, xaricdə arxiv sənədlərinin tapılmasında xüsusi rol oynamışdır. Bu əvəzsiz tarixi sənədlərin toplanmasında və Azərbaycana gətirilməsində Ramiz Abutalıbovun böyük zəhməti vardır. Bu sənədlərlə bağlı 12 kitabın müəllifidir. Onların 8-i Moskvada, 3-ü Bakıda, biri isə İstanbulda çap olunmuşdur. Dağlıq Qarabağ münaqişəsinə dair 1989-1992-ci illərdə Fransada çap olunmuş 4 kitabın tərtibçisi və naşiridir. Allah rəhmət eləsin. Həm tədqiqatçılıqdan, toplayıcılıqdan, ondan sonra milli mədəni irsə münasibətdən öncə bir insani keyfiyyətlər var. Ramiz müəllim son dərəcə mütəvazı bir adamdır. Yəni, o elədikləri nəyəsə görə eləmirdi. O, onun həyat tərzi idi. Və elədiklərinə görə də Rüfət bəy heç kəsdən də bir təmənna gözləmirdi. Mükafat gözləmirdi. Aldığı mükafatı da öz vicdanından alırdı. Yəni, bir vicdan rahatlığı tapırdı ki, mən bu şeyləri elədim. Əlbəttə, bizim Ramiz Abutalıbovla uzun bir tanışlıq, dostluq, ondan sonra yaxşı münasibətlərimiz olubdu. O, Parisdə işlədiyi devirdə bugünləri bizim ayrı bir dostumuz, uzun müddət Parisdə yaşayan, Təbrizdən olan Məmmədəli Tac Əhmədi bir yaxşı yazı yazmışdı. Mən bugünləri gördüm onu Azadlıq qəzetinin saytında. Belə deyək də, Ramiz Abutalıbov haqqında qısa xatirələrin yazmışdı ki, necə tanış olub onunla və həmin o sovet diplomatı olub. Ramiz Abutalıbovun milli mənəvi irsə, azərbaycançılıq məsələsinə, Azərbaycan mədəniyyəti ilə, tarixi ilə, ədəbiyyatı ilə bağlı olan məsələlərə necə qayğı ilə, diqqətlə yanaşıb, o Cümhuriyyət qurucularının övladlarına, yer gəlmişkən deyim, onlardan biri ilə şəxsən tanış idi. Hətta bir dəfə onun vizit kartının orijinalın Məhəmməd Məhərrəmovun vizit kartının orijinalını da vermişdi Ramiz bəy mənə. Ramiz bəy Ələkbər bəy Topçubaşının arxivindən qiymətli sənədlərlə yanaşı xeyli qiymətli fotolar da götürmüşdü və o çox çalışırdı ki, Ələkbər Topçubaşı sağlığında Azərbaycana gəlsin və bu barədə onun bir təqdimatı da var. Hələ Sovet devrində, 70-ci illərdə onun Azərbaycana səfər etməsi ilə bağlı. Və
Bütün bunlar əlbəttə xalqın gözündə diqqətindən yayınmadı və özünüz də gördünüz ki, xalq ona nə qədər böyük hörmət münasibət bəslədi və əslində Ramiz Abutalıbovun vida mərasimi xalqın qəlbində oldu. Yəni, o zal vermədilər, nə bilim, mahnı teatrın vermədilər, ya o Təzəpər məscidinin zalını vermədilər. Bilirsən, mən müqayisə etmək istəməzdim, amma bu qərarları verənlər o qədər kiçik adamlardılar və Ramiz Abutalıbovun gördüyü böyük işlərin fonunda onlar o qədər cılız adamlardılar ki, onlar nə bilir millətin milli və mənəvi həyatında Ramiz Abutalıbovun nə qədər böyük rolu var. Və onların yer gəlmişkən deyim ki, Georgi Mamuli ilə son işi, yəni 4 cildlik ki, Topçubaşının Paris arxivini onlar çap elədilər. Vaxtı ilə Heydər Əliyev o arxivi ala bilmədi. Vaxtı ilə Azərbaycan Xarici İşlər Nazirliyi rəsmi qaydada o arxivi ala bilmədi. Amma Ramiz Abutalıbov o arxivin demək olar ki, bütün mühüm sənədlərin həmin o 4 cildlikdə Əlmərdan bəyin şəxsi arxivindən götürülmüş o sənədləri çap elədi və hesab eləyirəm ki, bu milli irsə qoyulmuş böyük bir abidə idi. Yəni, Ramiz Abutalıbov üçün xırda iş yox idi, kiçik iş yox idi, ötəri iş yox idi. O şey ki, millətlə bağlı idi, o şey ki, milli yaddaşla bağlı idi, o şey ki, milli mənəviyyatla bağlı idi, böyüklüyündən, kiçikliyindən asılı olmayaraq, o Ramiz Abutalıbov üçün həyat amalı olan bir iş idi. Və yer gəlmişkən deyim ki, o hər şeyə hazır bir adam idi. O, məzarının üstünə səriləcək bayrağı da qabaqcadan hazırlamışdı. O, vida mərasimində qoyulacaq portretin də qabaqcadan hazırlamışdı. Şuşanın işğal olunanda həmin portreti qoydular, elə oldu. Bəli, bəli, bəli. O 92-ci ildə, 92-ci ildə çəkilən deməli bir şəkil idi və özünüz də görürsünüz nə qədər kədərli şəkildi. Ona görə də Ramiz Abutalıbovun itkisi ağırdır. Çünki böyük bir epoxan apardı özü ilə. Və o epoxanın da bilirsiniz əsas qayəsi nədən ibarət idi? Təmənnasız olaraq millətə xidmət etmək. Bu idi Ramiz Abutalıbovun həyatının, yaşamının mənası və məzmunu bundan ibarət idi ki, necə təmənnasız bu millətə xidmət etmək olar.